Salam, hər vaxtınız xeyirli olsun, xoş gördük sizləri. Əziz izləyicilərimiz, bugünkü proqramımızda da daha bir yoluxucu xəstəlik və onun törətdiyi təhlükələrdən bəhs edəcəyik. İlk olaraq qeyd edim ki, proqram Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatlarının Dövlət Dəstəyi Agentliyinin maliyyə yardımı ilə həyata keçirilən infeksiyon xəstəliklərin yoluxma yolları və profilaktikasına həsr edilmiş təbliğat kampaniyası layihəsi çərçivəsində təqdim olunur. Bugün mütəxəssislərimizlə birlikdə HİV-ə yoluxma yolları, ondan qorunmağın üsulları və eyni zamanda milli mentalitetdə yaranmış yanlış stigmalarla bağlı müzakirə aparacağıq. Həkimlərimiz Azərbaycan Tibb Universiteti Yoluxucu Xəstəliklər Kafedrasının assistenti infeksionist Nilüfər Məmmədova və Atlas Universiteti Medicine Hospitalın infeksion xəstəlikləri uzmanı Fatma Bozkurt olacaq. Xoş gördük Nilüfər xanım, xoş gəlibsiniz. Sağ olun. Nilüfər xanım, ilk olaraq istərdim ki, HİV-ə yoluxma yolları haqqında HİV və AIDS-lə bağlı insanların bilmədiyi bu məqama aydınlıq gətirək. Daha sonra onun yoluxma yolları ilə bağlı istərim ki, izləyicilərimizə məlumat verəsiniz. İlk öncə belə bir kampaniya çərçivəsində HİV kimi aktual mövzuda fərqindəlik yaratdığın üçün təşəkkür edirəm. HİV hələ də dünyada aktual problem olaraq qalır. Hazırda 36 milyondan çox insan HİV xəstəsidir dünyada. Təxminən bunun 26-25 milyonu da Afrikanın payına düşür. Yəni, kifayət qədər aktual bir yoluxucu infeksiyon xəstəlikdir. Aydınlıq gətirmək istəyirəm, HİV nədir? HİV insan immun çatışmazlıq virusudur. QİÇ sizə qazanılmış immun çatışmazlıq sindromudur. Hər bir halda HİV QİÇ-sə səbəb olmur. Bunun üçün müəyyən bir zaman olmalıdır. QİÇ-si biz HİV virusunun ilərləyən mərhələləri kimi, ağırlaşmaları kimi, yəni gec etapları kimi düşünməliyik. Yəni çox vaxt insanlar düşünür ki, SPID, AIDS, QİÇ bunlar fərqli bir şeylərdir. Xeyr, QİÇ sadəcə onların Azərbaycan dilində qısaltmış tərcüməsidir. HİV-in isə Azərbaycan dilində qısaltmış tərcüməsi İIV, insan immun çatışmazlıq virusudur. Adından da göründüyü kimi immun sistemin çatışmazlığına gətirib çıxara bilən qorxulu bir virusdur. Ancaq bundan qorunmaq mümkündür. Yoluxma yollarını bilsək təbii ki, bu virusun yoluxma yolları daha çox cinsi yolladır. Vaginal ifrazatlarla spermada tapılır, ana südündə tapılır. Bu deməkdir ki, ana südündən qidalanan uşaqlarda anadan HİV plus pozitivdirsə, dölə uşağa keçə bilər və hamiləli zamanı anadan dölə keçə bilər. Harada HİV pozitiv qan varsa, harada HİV pozitiv vaginal ifrazat varsa, ana südü varsa, bu yoluxdurucu deməkdir. Yəni, o bizim təbii ki, zədələnməmiş dərimizlə təmasda olsa yoluxmayacaq, amma zədəli dəri ilə selikli qişalarla təması zamanı insan bu virusa yoluxa bilər. Biz əlamətləri nədir? Yəni, hansı simptomlarla özünü biruzə verir? Bəzən bilirik ki, bir çox insanda, hətta əhalinin 95%-də bu gizli olaraq qalmaqdadır. Bəs hansı əlamətləri insanlar özlərində aşkar etdikdə mütləq həkimə müraciət etməlidir? Çox təəssüf olsun ki, bu virusun özünə məxsus spesifik bir əlaməti yoxdur ki, biz deyək, bu əlamət varsa, insan HİV-dən şübhələnib test etməlidir. Amma indi şanslıyıq, deyək ki, hər hansısa bir əməliyyatdan öncə, hamiləlikdən öncə, doğuşdan öncə, hətta ailə qurmazdan öncə insanlarda HİV testi olunur və bu şəxsin HİV pozitiv olub-olmaması bilinir. Yəni, əslində HİV simptomsuz da ilərləyə bilər, heç bir simptom olmadan da ilərləyə bilər. Sadəcə yoluxmadan keçən bir qısa müddət sonra, inkubasiyon dövrdə, gizli dövrdən sonra müəyyən bir qripə bənzər əlamətlər ola bilər ki, deyək, hərarətin yüksəlməsi, halsızlıq, qripdə gördüyümüz əzələ ağrıları, boğazda ağrı, şişkinlik, çəkidə azalma və s. kimi simptomlarla bir dövr olur, sonra keçir artıq, belə deyim, sönmə dövrünə keçir, sadə dildə başa salsa və uzun illər, 10 illərə qədər bəzən bu heç bir simptom vermədən insanda qala bilir və bu insan yoluxdurucu olur. Heç bir simptomun olmasına, olmamasına baxmayaraq bu insan yoluxdurucu olur. Cinsi zamanı, hamiləlik zamanı, süd vermə zamanı yoluxdura bilər. Ona görə də, belə deyim, əgər şübhəli bir cinsi təmas varsa, dərhal həkimə müraciət olunmalıdır. Çünki HİV-in qarşısına alan, belə deyim, profilaktik də müəyyən antiviral dərman preparatları var. Deyək ki, hər hansısa bir şübhəli cinsi əlaqədən sonra şəxs həkimə müraciət edib, bunu etiraf etsə, verilən antiviral dərman preparatları da həmin şəxsdən HİV yoluxmanın qarşısını alır. Və müəyyən bir müddət keçməlidir ki, biz HİV-ə yoluxub-yoluxmadığını bu şəxsin aydınlaşdırır.
araşdıraq. Bunun üçün heç olmasa 2-4 həftə arası bir zaman keçməlidir ki, həmin o şübhəli təmasda şəxs HIV-ə yoluxub-yoluxmayıb onu müəyyənləşdirək. Ancaq biz oturub çox az müddətdə o bəlli etməyəcək özünü. Etməyəcək, xeyr. 4-6 həftə müddət. Bəli, təxminən hətta ən müasir texnologiya laborator analizlərlə belə 2 həftədən tez biz onu müəyyənləşdirə bilmərik. Amma biz oturub 2 həftədə də gözləyə bilmərik ki, bu şəxs yoluxmayıbsa biz ona müalicə başlamayaq. Dərhal öz infeksiyon həkiminə, qitlə mübarizə mərkəzinə müraciət edir bu şəxslər. Xüsusi dərman preparatları qəbul edirlər. PEP dediyimiz dərman preparatları, yəni şübhəli cinsi əlaqədən sonra olan dərman preparatları qəbul edirlər ki, yoluxublarsa müəyyən qədər, biz %100 demirik ki, qarşısını ala biləcək, müəyyən qədər qarşısını alsın və həkim onları nəzarətə götürülür. 2 həftə və ya 4 həftə sonra verilən testin negativ olması hələ yoluxmayıb anlamına gəlmir. Yəni bunu biz 90 gün sonra da, 90 gün ərzində də mütəmadi olaraq həkim müayinə tələb eləyə bilər həmin şəxsdən. Ondan sonra gələn negativ cavabla kifayətlənir ki, hə, şəxs yoluxmayıb. Amma bu dərman preparatlarının da ilk 72 saat ərzində qəbulu əhəmiyyətlidir. Yəni, bu antiviralların da sonradan qəbulunun heç bir qoruyuculuğu yoxdur. Biz da ki, iki şəxs, yəni tərəflərdən birində varsa, deyək ki, ailədirlər artıq, o ailə qurduqdan sonra yoluxursa, onlar arasında yalnız qoruyucu vasitələrdən istifadə etməklə iki tərəflər özlərini qoruya bilərlər. Qoruya bilərlər, bəli. Çox təəssüf olsun ki, bizdə hal-hazırda ailə qurarkən gənclərdən əgər birində HIV pozitivdirsə, xüsusən bəylərdə və xanımlarda HIV pozitivdirsə, dərhal nigah dayandırılır. Yəni, nigaha getmirlər. Təbiidir, yəni, qorxu var insanlarda, ehtimal var bu ailənin birində olarkən digər cinsi partnera yoluxması. Ancaq hal-hazırda müasir təbabət müxtəlif qorunma vasitələri ilə şəxslərdən, partnerlardan birinin HIV pozitiv olaraq digərlə birlikdə öz yaşamını davam etdirməsinə müxtəlif şəraitlər yaradır. Yəni, müxtəlif qoruyucu vasitələr vardır ki, deyək ki, bəy HIV pozitivdir, öz xanına yoluxdurmadan onunla illərlə bir yerdə yaşaya bilər və ana xüsusən də negativdirsə, tam sağlam uşaq da dünyaya gətirə bilər. Təbii ki, həkim nəzarəti ilə bunu öz başına etmirik. Ona görə də yəni, bu həyatın sonu deyil. Əsas odur ki, HIV-in vaxtında biləsən. HIV-i vaxtında bildiyimiz zaman bu birdən-birə qitsə gətirib çıxarmır. Yəni, qazanılmış immun çatışmazlıq sindromuna gətirib çıxarmır. HIV-in özü o qədər öldürücü deyil, nə qədər ki, o qazanılmış immun çatışmazlıq sindromuna gətirib çıxarandan sonra... İmmun sistemi artıq. Bəli, immun sistemi sıradan çıxır, adi bir elementar qrip xəstəliyindən, vərəmdən, müxtəlif digər cinsi xəstəliklərdən insan dünyasına yanaşı xəstəliklərdən. Yanaşı xəstəliklərdən. Çünki onunla mübarizə aparan immun sistemi olmur. Və ona görə də bu immun sistemi əslində kontrol altına aldığımız zaman hər HIV-i heç də qitlə nəticələnmir. Yəni, kontrol altına alırıq, immun sistemdə CD4 xüsusən də dediyimiz hüceyrələr var ki, onların sayı 200-ün altına emir müəyyən sayda qalırlar və bu insanın immuniteti digər normal insanların immunitetinə yaxın çalışmağa başlayır. Normal immunitet olan yerdə qitsi biz çox vaxt müşahidə etmirik və təbii ki, bu da ölümlə nəticələnməmiş olur. Qitsin bir fəsadı da onkoloji xəstəliklərin meydana çıxmasıdır ki, bu da sıradan çıxmış immun sistemin səbəbi olur buna. Əsas məqsədimiz HIV vaxtında diaqnoz qoymaq, xüsusi müayinələr var ki, mütəmadi olaraq bu şəxslər CD4 dediyimiz hüceyrələrin sayına baxmalıdır, qanda virusun viral yükünə baxmalıdır ki, yükü nə qədərdir, nə qədər artıb çoxalır. Çünki viral yükü biz azaltmalıyıq. Uzun xəstənin şəxsin uzun ömürlü olmasını istəyiriksə, viral yük qanda azalmalıdır və bunun çox xüsusi də virus əleyhinə preparatlar var. Bununla kontrol altına alınır və şəxs nə qədər viral yük azdırsa, o qədər yoluxdurucu da azdır. Deyək ki, bəydə HIV pozitivdir. Viral yükü normala salırlar. Qadın xüsusi üsullarla sperma virusdan təmizlənmiş spermalar, təmiz spermalarla belə deyək, bir qədər süni şəkildə mayalanma aparılır və tam sağlam uşaq da dünyaya gətirə bilər. Biz xanımlar və bəyləri dedik. Daha çox xanımlar və bəylər arasında rast gəlinir. Hansı, yəni nümayəndə, yəni hansılar da daha çoxdur? Bəylər arasında daha çox rast gəlinir və burada, belə deyim, əslində bu nisbi anlaşdır. Bəy xanım deməyək də, daha çox cinsi partnyor dəyişən şəxslər arasında buna rast gəlirik. Bu heteroseksuallar və müxtəlif cinsi pozğunluq olan şəxslər arasında biz bunu daha çox görürük. Orada yəni xanım-bəy nisbəti bir qədər anlayışı aradan çıxır. Bir şəxsin nə qədər çox cinsi partnyoru varsa, nəinki HIV, digər cinsi yolla keçən infeksiyalara tutulma və təbii ki, bunlar HIV-lə yanaşı getdikdə digər cinsi
cinsi yolla keçən infeksiyalar, bunlar ölüm riski və sağalmama riski, ölüm riski kimi ağırlaşmalarla daha çox nəticələnir. Bəli. Biz yaş qrupu olaraq hansı yaş aralığında daha çox rast gəlinir bu? Müəyyən bu sahə üzrə müəyyən araşdırmalar aparılmışdır. Hı. 30-35 və 24-29 yaş arası şəxslər arasında daha çox, xüsusən yəni bilgisiz gənclər arasında belə deyək, bu viruslara və digər cinsi yolla keçən xəstəliklərə daha çox rast gəlinir. Və belə deyim, son dövrdə bu xəstəlik artıq məlumat çox əldə etmişik, müalicə metodları var. Baxmayaraq ki, bizdə Azərbaycanda çox məşhur deyil, insanların bu haqda məlumatı yoxdur. Bəli, çox, deyərdim ki, hətta çox məlumatsızlar. Çox məlumatsızlar və sizin bu verilişin də mən ona görə təqdirə layiq hesab edirəm ki, bir fərqindəlik yaratmaq lazımdır ki, HIV-dən qorxmayaq, bunun vaxtında diaqnostikasını aparsaq, vaxtında belə deyim, müalicəyə olursa şəxslər. Gənclərimiz zamanında. Xüsusən gənclər, bəli. Zaman qazanır bu virusla illərlə, yəni insanlar yaşaya bilir. Əsas odur ki, dediyim kimi nəzarət altında olsun, gizlədilməsin. Tam olaraq onsuz da bunların maneə və müalicəsi anonim şəkildə aparılır. Yəni bütün hüquqlar qorunaraq aparılır. Əsas odur gizlənilməsin. Vaxtında həkimə müraciət eləsin, şəxsin statusundan asılı olmayaraq HIV xəstələri, HIV şəxsləri bütün maneə və müalicə metodlarıyla pulsuz təhsil olunurlar dövlət tərəfindən. Bundan yararlanaraq ömürlərini uzada bilərlər, sağlam uşaq dünyaya gətirə bilərlər. Əslində bizim cəmiyyətimizdə bu ayrı seçkilik, bu infeksiyanın profilaktikasına, müalicəsinə bir növ mane olur. Yəni bu kimi hallarda sizlər nə məsləhət görürsünüz, yəni xəstələrə? Ümumiyyətlə, yaxın ətrafınızda olan insanlar da mütləq ki, vardır, yoluxubdur. Yəni, onlar da maarifləndirici xarakter daşıyan hansı üsullardan istifadə edərək insanlara bir növ aşılamaq istəyirsiniz ki, əslində, HIV-ə yoluxmaq ayrı seçkilik demək deyil, sizə də cəmiyyətdə yer var. Yəni, insanlarda psixoloji olaraq belə problemlər yaşayırlar onlar, deyərdim ki. Təbii ki, cəmiyyətə baxsaq, bir həkim olaraq maarifləndirmə nə qədər bacarırıqsa, o qədər etməliyik. Bizim öhdəmizə düşən budur. Fərdi olaraq bizə yanaşan patientdə isə hal-hazırda müasir müayinə metodlarını, müalicə metodları ilə HIV-i kontrol altına ala biləcəyimiz haqqında yetəri qədər məlumat versək, onlara seçilmiş bir xəstə deyil də sıradan digər infeksion bir xəstə kimi yanaşsaq, yəni onlarda bir fərqindəlik yaranır. Onlar artıq düşünürlər ki, bəli, bunun çarəsi var. Bəzən hətta nümunələr göstərə bilərik digər ölkələrdən və yaxud yanımıza gələn pasientlərdən ki, yetəri qədər ömür sürürlər, kifayət qədər sağlam yaşaya bilirlər. Ancaq məsuliyyət burada çox önəmlidir ki, insan o dərmanlarını, içdiyi dərmanları vaxtında qəbul etsin. Yalnız dərman içmək yetərli deyil, bəzən bu dərman preparatlarını dəyişmək lazımdır. Çünki virusun özündə bir dirənc gəlişir. Və HIV pozitiv həm deyə qorunmayan şəxslər də var ki, zaten ən betərini yoluxmuşam. Amma bu da belə deyil. HIV pozitiv olan şəxslər özlərini daha çox qorumalıdırlar cinsi əlaqə vaxtı və digər qan transfuziyaları vaxtı. Çünki onlara başqa bir xəstəlik yoluxa bilər və HIV-in başqa variantları yoluxa bilər ki, bu da dərmanlara dirənci artırmış olacaq. Ona görə biz HIV-lə yanaşan xəstəyə nəinki ailə üzvlərini qorumağı, özünü də qorumağı məsləhət bilirik. Ən vacib nüansı qeyd etmək istəyirəm ki, HIV hansı yollarla yoluxmur. Bir otaqda, sosial mühitdə HIV bir şəxsdən digərinə hava yoluyla yoluxmur. Öpüşmək, görüşmək, ağız suyunda, yəni rast gəlmədiyi üçün, tərdə rast gəlmədiyi üçün bu yollarla yoluxmur. Əl-ələ tutmaqdır həmin şəxslərlə. Eyni qabdan yeməkdir, eyni tualetə istifadə etməkdir, eyni hamam istifadə etməkdir, eyni belə deyim, üzgüçülü hovuzlarına getməkdir, trenajor mərkəzlərinə getməkdir. Bu yollarla insan insandan HIV-ə yoluxmur. Bunu bir mənalı şəkildə qəbul etməliyik. Bilsək bəlkə də insanlar bunun fərqinə varsa, yanında bir deyək ki, HIV olan şəxsdən özünü qorumasa, bu get-gedə zamanla cəmiyyətdə qəbul olunan hala keçəcək. Necə ki, COVID əvvəllər heç cür qəbul olunmurdu. COVID olan şəxslər cəmiyyətdən dışlanırdı, belə deyim, xaric olunmağa çalışırdı. Artıq amma hamı öz COVID pozitiv olduğunu açıqca deyə bilir. Həmin haldır. Yəni, bir müddət oldu ki, bunun fərqindəliyi yarandı artıq ki, burada qorxulası bir şey yoxdur. Həmin şey də HIV üçün yaratmaq lazımdır. Bunu birlikdə yaratmalıyıq ki, HIV-ə qarşı fərqindəlik formalaşsın. İnsanlar bundan qorxmasın və ya ətrafında HIV pozitiv olan şəxslə bir yerdə oturub yemək yeməkdən çəkinməsinlər. Çox təşəkkür edirəm, çox sağ olun. Mən təşəkkür edirəm. Fatma xanım, sizin fikirlərinizi alaq. HIV hastalığı genelde HIV ile enfekte olan hastalarla cinsel ilişki yoluyla bulaşmakta.
Bir diğer bulaş yolu da cildimize değmesiyle bulaşmakta. Yani toparlayacak olursam iki şekilde. Bir, HIV hastalığı olan birinin binle biriyle cinsel ilişki, ikincisi de o hastanın kanının bize bulaşmasıyla geçer. Peki biz nasıl anlayacağız? Septom ve bulgular nasıldır? Böyle bir riskli davranışımız olduğu zaman bazen hiç septom bulgu vermeyebilir. Bizim bu durumda bu temastan sonra yaklaşık 2 hafta sonra bir sağlık kuruluşuna başvurup benim şüpheli bir cinsel ilişkim oldu veya HIV şüphesi olan bir hastanın kanı bana bulaştı. Ben testlerimi yapmak istiyorum. Bir böyle olabilir. İkinci bir şey de böyle bir şüpheli bulaştan sonra geçiriyormuş gibi boğaz ağrısı, baş ağrısı, ateş, bazen vücutta döküntüler olabiliyor. Teşekkürler Fatma Hanım, çok sağ olun. Böyle izleyicilerimiz, bugünkü verilişimizde HIV'e yoluxma yolları ve onun korunma üsulları ile bağlı həkim mütəxəssislərimizle birlikte müzakirə apardıq. Qeyd edim ki, proqram Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə yardımı ilə həyata keçirilən infeksiyon xəstəliklərinin yoluxma yolları ve profilaktikasına həsr edilmiş təbliğat kampaniyası layihəsi çərçivəsində təqdim olunurdu. Sağ olun, hər zaman sağlam qalın. Dəyərli həkim qonaqlarımızın sözlərinə qüvvət deyib, biz də qazanılanların ən xoşa gəlməsinə, qıçsə onun statistikasına, fərdlərdə yaratdığı psixoloji təsirlərinə ümumi nəzər yetirək. Bu xəstəlik dünya səhiyyəsinin infeksiyon xəstəliklər sahəsində ən ciddi problemlərindən biri hesab olunur. Nəzərə alsaq ki, son statistikaya görə yoluxma sayı 38 milyondan çoxdur və eləcə də bu rəqəm gün keçdikcə artır, buna dur deməyin vaxtı gəlibdir, hələ üstəlik gecikirik. Bəs bizim etməli olacağımız ilkin tədbirlər hansılardır? Əlbəttə ki, ilk növbədə maariflənmək. Artıq təsdiqlənən məlumatdır ki, vaxtaşırı keçirilən bilgiləndirmə tədbirləri, bu xəstəliyi yoluxmadan qorunma haqqında məlumatlanma bizi böyük bəlanın eşiyindən döndərə bilər. Maariflənmənin sözgedən xəstəliklə mübarizədə effektivliyindən danışdıq. Elə isə ən çox yoluxma sayılarının olduğu dünya bölgələri hansılardır? Bu antizirvəyə Şimali və Cənubi Afrika ölkələri sahibliyidir. Buradakı ümumi yoluxma 20,7 milyondur. Adı çəkilən bölgənin savad göstəricilərinin aşağı olması da bizim az əvvəl dediyimiz maariflənmənin vacibliyini bir daha təsdiq edir. Amma təkcə bu xəstəliyə yoluxmağa qarşı maariflənmək kifayət deyil. Biz qıçıs xəstələrinə qarşı daha diqqətli olmalı, onlara olan ön mühakimələrə, stigma və ayrı seçkiliyə son qoymalıyıq. Ölkəmizdəki qıçısın ümumi vəziyyətinə diqqət edək. Belə ki, Azərbaycan yoluxma səviyyəsi aşağı olan ölkələr sırasına daxildir və burada epidemiya əsasən yüksək riskli qrupa aid olan infeksiyon narkotik vasitələrin istifadəçiləri arasında yayılıb. Sonda onu da qeyd edək ki, hər il 1 dekabr tarixi dünyada qıçısla mübarizə günü kimi qeyd olunur. Biz isə çalışaq ki, bu xəstəliklə mübarizəmizi təkcə o gündə deyil, yaşamımızın bütün mərhələlərində həyata keçirək.